Bugün Şəhidlər Xiyabanını ziyarətə gələnlər arasında Naxçıvan Ali Məclisinin sabiq sədri Vasif Talıbovun oğlu Rzat Talıbov da olub. Dövlət Miqrasiya Xidmətinin Vətəndaşlıq Məsələləri Baş İdarəsinin rəisi olan Rzat Talıbov, Dövlət Miqrasiya Xidmətinin rəhbərliyi ilə birlikdə Xiyabanı ziyarət edib. Qeyd edək ki, bir müddət əvvəl onun işdən çıxması ilə bağlı məlumat yayılmışdı.